Ermənistanın hava hücumundan müdafiə sistemləri iflic olub. Bəzi məlumatlara görə 10 minə qədər hərbi itkisi var. Bu sözləri Türkiyənin ehtiyatda olan generalı Erdoğan Karakuş A-Həbərin canlı efirində açıqlayıb. O bildirib ki, quru döyüşlərində irəliləyişin çətinlikləri var. Amma silahlı pilotsuz uçuş aparatları və kamikadze dronlarla Ermənistanın hava hücumundan müdafiə sistemləri iflic vəziyyətə salınıb. Bu sistemlər çökəndə PUA-lara zərər gəlməz. Azərbaycan Ermənistanın silahlı pilotsuz uçuş aparatlarını vurur. Çünki Azərbaycanın müdafiə sistemi aktivdir.